Siyazan elektrik şəbəkəsinin ərazisində Dağquşçu kəndində çətin relyefli dağ və dərələrdən keçməklə 10 kilometrdən çox uzunluğu olan 35 kilovoltluq yeni hava elektrik veriliş xətti çəkilir. İşlərin hansı çətinliklər hesabına başa gəldiyini relyef özü göstərir. Beləliklə, Şimal Regional Elektrik Təchizatı və Satışı İdarəsinin Siyazan elektrik şəbəkəsinin ərazisində Dağquşçu kəndində həmçinin 35-10 kilovoltluq yeni yarım stansiya tikilir. Məhz ən çox elektrik enerjisi itkisi bu istiqamətdə qeydə alınırdı. Beləliklə, ümumilikdə 16 kəndin elektrik enerjisi təchizatı daha keyfiyyətli və daha dayanıqlı vəziyyətə çatdırılacaq. Qısa bir zaman kəsiyində o yarım stansiyanı tikib elektrik dirəklərini bastırıblar. Mən elə bilirəm ki, bir aya son tamamlama işləri gedir, bir aya bu iş başa çatacaq. Çox sağ olsun, var olun ki, belə işləyirsiniz. Mən sizə minnətdaram, şəxsən öz adımdan, kənd sakinlərimin adından qısa bir zaman ərzində bu işləri görürsünüz. Sağ olsun, cənab prezident. İtkilərin qarşısının alınması, elektrik enerjisi tələbatçılarının dayanıqlı, keyfiyyətli və fasiləsiz enerji ilə təmin edilməsi, mövcud şəbəkələrin yenidən qurulması istiqamətində işlər davam etdirilir. Qusarın Həzrə kəndində də yeni şəbəkə qurulur. Yeni dayaqlar əkilir, izolyasiyalı naqillər çəkilir, sayğaclar yenilənir. Mən məsələn 30 ildir burada həkim işləyirəm. Əvvəllər çox əziyyət görmüşəm. Gecə gündüz biz evə çağırışlarda olmuşduq. Qaranlıq vaxtlar bizi çox belə bizim pis günlərimiz olub. İndi çox yaxşıdır. Çox razıyıq. Bu işdə bizim xalqımıza göstərdiyi diqqət qayğıya görə prezidentimizə çox minnətdarıq. Allah prezidentimizi qorusun. Çox razıyıq. İndi görürük ki, xeyli vaxtı kəndimizdə bu elektrik xətləri dəyişdirilir. Çox sağ olsunlar, biz bu çətin bir vəziyyət müharibədən çıxmış bir dövrdə cənab prezident bizim zonanı unutmamış, burada çox diqqət yetirmişdir. Görürəm ki, bu işçilər gecə gündüz, yəni səhər təzən axşamacan işləyirlər, özləri də səliqəli işləyirlər, mən görürəm. Biz də lazımı köməkli göstəririk, nə lazım olasa biz də köməkli göstəririk. Çox sağ olsunlar. Mən dövlətimizə, dövlətin başçısına, o cümlənin bu işçi briqadı hamısı minnətdarlığını bildirir. Çox sağ olsun, təzə dirəklər dəyişdirilir, kabil sistemidir. İndi inanıram ki, burada heç bir qısa qapanma olmaz. Hazırda Qusar şəhərinin bir neçə küçəsində, həmçinin Aladaş kəndində, Xaçmaz şəhəri 21-25-ci məhəllərində və İsti su qəsəbəsində, Quba rayonunun Amsar Qışlaq və Vəlvələ kəndlərində, Şabran rayonu Surra kəndində də 10 və 0,4 kilovoltluq şəbəkələrdə yenidən qurma işləri görülür. Çox gözəl işlər başlamışsınız, Allah kömək olsun, qəşəngdir. Bundan qabaq bizim işlərimiz fasilələr kəsilirdi. İnşallah görək ki, bu bizim kabilləşmə sistemimiz çox gözəl alınır, qəşəng dəyişdirirlər. Çox sağ olsunlar, inşallah kəndimizi abadlaşdırırlar, onlara çox sağ ol deyirik. Allah razı olsun, prezidentimizə dəstəkləyir biz. Biz onun yanında ətrafındayıq həmişə. Belə bir işə görə minnətdarlığımızı bildiririk. Cəmatımız adından, kəndimiz adından minnətdarlıq edirik. Cənab Prezident İlham Əliyevin bu sahəyə göstərdiyi xüsusi diqqət və qayğının nəticəsidir ki, elektrik enerjisi tələbatçılarının keyfiyyətli, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin edilməsi üçün elektrik şəbəkələrinin yenidən qurulması istiqamətində layihələr həyata keçirilir. Gördüyümüz bütün işlərdə əsas məqsəd ondan ibarətdir ki, abonentlərimizi keyfiyyətli elektrik enerjisinin təchizatı ilə təmin edək və eyni zamanda itkiləri minimum səviyyəyə endirək. Xatırladaq ki, Şimal Regional Enerji Təchizatı və Satış İdarəsinin ərazisində son 5 il ərzində 28 ədəd 35 kilovoltluq yeni yarım stansiya tikilib, 124 kilometr yeni 35 kilovoltluq hava elektrik veriliş xətti çəkilib, 445 ədəd KTM quraşdırılıb, 1534 kilometr izolyasiyalı naqil çəkilib və 140744 yeni sayğac quraşdırılıb.